Xanım, siz bizim redaksiyaya şikayet eləmişsiniz. Yəni şikayetinizlə bağlı biz bura gəlmişik. Xahiş edirik, özünüzü təqdim edəsiniz. Dadaşova Afət, İskəndər qızı. Kim o? Dadaşova Afət, İskəndər qızı. Hansı rayonda doğulmuşuz? Qəbələ rayon, Qızaqlı kəndində. Qızaqlı kəndində. Bəli. Şikayetiniz nə ilə bağlı, xanım? Şikayetim onunla bağlıdır ki, bugünkü gündə yoldaşımla mən sənədləri həkim verən araçları vermişdim ki, uşağın sənədləri, 4 aylıq uşağın sənədlərini vermişdim. Kənd icra nümayəndəsi Əhmədov Mikayla. Mikayla da bugün 4 aydır sənədləri saxladığına görə yoldaşımla bir yerdə gəldik icra hakimiyyətinə ki, oradan bir nümayəndə çağırsın yoldaşım da ki, niyə görə, nə məqsədə 4 aylıq uşağın sənədini 4 aydır özündə saxlayır. Başçımızın köməkçisini əlaqə saxladı icra nümayəndəsinə, Mikayla. Rayon icra hakimiyyətinə gəldiniz də? Bəli, bəli. Əlaqə saxladı Abdulla müəllim, gördü həqiqətən də sənədlər ondadır. Sonra yoldaşım dedi ki, polis çağırın ki, həqiqətən ondadır sənəd. Polis onda qolumdan da belə tutan kimi güldükçəyə yıxıldı yerə. Yoldaşım dedi ki, çağır mənim tutsunlar dipçəkdən ötürü. O gün, bugün yoldaşımı Sənan adlı təqqatçı var, müstəndik. Hə, Sənan. Bəli, başından vurdu, maşını otuzdurdu, mənim də qollarımı burun maşını otuzdurub. 4 gün şöbədə qalmışıq. 4 aylıq körpədə evdə. Bu haqsızlığa niyə yol verir, bilmirəm. Bizim cənab prezidentimiz bilsə ki, belə qəbələdə qalmışıq. İş Sənandadır, yoxsa başqa müstəndik? Başqa müstəndik var. Sahib müəllim, köməkçidir, prokurorun köməkçisi. Ondadır iş. 310, hansı müayidənə cinayətçi qaldırdı? Polis döyüb. Polis döyübsə müəllim, orada monitor var. Monitor çəkəcək. İcra hakimiyyətində olan monitor. Bəli, monitor var. Monitor orada da heç bir şey yoxdur. Yoldaşım içkili olub. Bəli, qonaqlıq deyib, mən çağırmışam, gətirmişim. Belə, bəli. Heç bir sübut da yoxdur orada, monitorda da. Xeyr, xeyr, xeyr. Heç bir monitorda da sübut yoxdur. Şərif yoldaşımı tutublar. Bəs Sənan sizi aparanda, yəni səni vurub eləmədi? Mən də vurdu. Sənan məni də vurdu. Mən elə dedim ki, üzr istəyirəm ifadəmə görə, məni də vurdu. Dedim ki, uşağa mən süt verirəm, qorxuram da vurma. Belə, o da mənim sözlərimi məhəl qoymayaraq məllim. Vurdu, yoldaşım da vurdu, maşına bastı ilə şöbəyə apardı. 4 gün şöbədə qalmışıq. Siz də? Bəli, mən də qalmışam, körpə çağırdı evdə. Bəs sizi nə əsasdan saxlayırdılar orada? Mən də saxlayır ki, siz cinayət işi görmüşsünüz, gəlincə icra hakimiyyətini. Dedi ki, sənəd tələb eləyirik də. Hər halda müəllim, bizim prezidentimiz bilsəydi ki, Qəbələdə öz başına alıq, nətər deyim, yol alıb gedib, mənə elə gəlir ki, bizə köməkli eləyərdi. Sizdən xahiş edirəm. Yəni sizin özünüzdə 4 saat polis şöbəsində qalmışsınız? Bəli, bəli, 4 gün qalmışam mən də şöbədə. Yoldaşımla bəli, bir yerdə. Bəs sizin nə əsasını demədiniz bizim, mənim nə əsasını? İkiz bir yerdə gəlmişsiniz ona görə. Hələ hətta körpə uşağı da mən qalmışam. Anam zəng elədi ki, uşaq süt istəyirdi, acdır, döşüyən uşaqdır. Anam hələ uşağı da göndərdi şöbəyə, bir gündə uşaq qalıb şöbədə deməli. Polis şöbəsində? Bəli, bəli, bəli. Sizi harada saxlayırdılar bəs? Koridorda, 3-cü mərtəbədə. 4 gün elə orada, bir də zal otağı var da, axşamlar ora salırdılar. İkinizi də, yoxsa bəli, tək? Bəli, ikimizi də, bir də yanımızda 5 dənə polis. Bəli. Orada, bəs siz harasa müraciət eləmişsiniz? Bundan bağlı heç yerə müraciət eləməmişik, yox. Biz sizdən xahiş edirik ki, bizə köməklik göstərəsiniz. Çəkiliş aparasız invalid anamdır, 3-cü qrup əlildir. 39 manat pul alır. 2 dənə körp uşağım var, heç bir yerdən gəlir yerim yoxdur. Bir torpağın üstündə yatırıq. Gəlib çəkiliş edib baxa bilərsiniz. Harada məşğullaşmışsınız? Hacarlıda. Bəli. Ər eviniz Hacarlıdadır da. Bəli, bəli. İndi yoldaşınız artıq həbsdədir də. Bəli, bəli. İndi işlə bağlı sizə nə məlumat veriblər? Bəli. Yəni istintaqla bağlı nə məlumat veriblər? Heç bir şey məlumat vermirlər müəllim. Gedirik soruşuq, heç bir məlumat vermirlər. İşi prokurorluq aparırdı. Bəli, bəli. Sahib müəllim, köməkçi. Siz prokurorun qəbulunda olmuşsunuz? Bəli, bəli. Nə deyir bəs prokuror? Heç nə demirlər müəllim. Heç bir şey demirlər. Bir istintaq gedir, istintaq qutarandan sonra məhkəmə olacaq. Deyirəm bəs mən iki uşağa nə ilə baxım? Hara gedim? Bir nə üçün gedirəm? Torpaqda daroşqanı belə qaldırırsınız, ot bu boydadır, mən orada ışıq yox bir şey, 2 dənə uşağa baxıram. Siz indi haradasınız, anağızın yanındasınız? Anamın yanında rəhqəti qalıram, bəli. Hansı kətdədə anağız? Saxlı. Zaxlı kəndi. Bəli, anam invaliddir, 3-cü qrup əlildir, infarkt xəstəsidir də, yataq xəstəsidir, arada belə də qalxır ayağa. Yəni artıq öz evinizdən
Anağızın yanına gelmişdi. Bəli, 2 aydır. Və 2 körpə uşaq da sizin götürdünüz də. Bugünkü gündə ayın 23-ündə bu uşaq məktəbə, axırı martın 23-ündə bu uşaq 2-ci sinifə gedir, əlaçıdır, məktəbə getmir. Bugünkü gündə nə çörəyi var, nə yeməyi var, nə içməyimiz var. O bir uşağın neçə yaşı var? Yəni bu uşağın neçə yaşı var? Bu uşaq 2-ci sinifə gedir, 9 yaşındadır. Bəs o bir uşağın neçə yaşı? 4 aylıqdır bu uşaq. 4 aylıq, yəni? Bəli. Yəni siz heç bir orqana müraciət eləməmişsiniz, siz də bizdən başqa. Xeyr, xeyr müəllim, sizdən kömək istəyirik. Bəs bizimlə necə əlaqə yaratdınız? Yəni bizim kimi maraqlıdır. Eşitdim ki, bir köməklik göstərərsiniz deyənə. Köməklik əli, mən başa düşdüm ki, yəqin ki, köməklik ümid yeri var sizə qarşı. Ona görə sizdən xahiş edirəm ki, nəzərə alsınız bu iki köklü uşağı məni köməklik göstərərsiniz. Yəni heç bir yuxarı instansiyada da müraciət eləməmişsiniz? Heç bir müraciət eləməmişəm bununla bağlı. Yalnız rayon prokurorunun qəbulunda olmuş. Xeyr, xeyr. Bir Qəbələ rayon prokurorunda olmuşam ki, xarş edirəm, bıraxın iki dən körpü uşaq var. Bugünkü gündə vəziyyət pisdir, yəni məhəl qoymurlar. Yəni qadın qoymurlarım deyib, heç kis məhəl qoymur. Heç bir yerdə məhəl qoymur. Xeyr. Yəni orada heç bir sübut yoxdur, nə kameralardan istifadə edilən var? Orada kameralar, monitorlar var. İcra hakimiyyətində orada heç bir polis döyülmüyüb. Polis qolumu tutdu, gül dibçəyiydi, yıxıldı yerə. Yolda... Sizin yıxıldınız yerə? Qolum deyək, bəli, qolum belə dəydi, yıxıldı. Sizin qolunuz? Bəli, mənim qolum. Yoldaşınızın dacısı dibçəyi də yıxmadı? Yoldaşım çıxdı çölə, siqeyi çəkirdi, çölə çıxdı. Gəldi elə mənə dedi ki, qız niyə dağıtdın, mən ona yıxıldım. Allah əlim dəydi, özləri gördü əlim dəydi. Yoldaşım ki, polis çağırın Abdullaya ki, gəlsin baxsın, həqiqətən də bugünəm sənətlər mikayıdan. Bugün mənim yoldaşım tutulub deyib, sənətləri düzəlib veriblər əlimə. Ki, alın metrikanı, alın. Həbs olunana sonra. Bəli, pasportu, bəli mənim. 4 aylıq uşağın sənətim. Başqa nəyəsə deyəcəkləriniz var, xanım deyir? Xeyr, sizdən xahiş edirəm ki, bizə köməklik göstərəsiniz. Bizim hər halda cənab prezidentimiz bilmir ki, Qəbələdə öz başınalıq yer alıb gedir. Məqsəd müəllim bugünkü gündə deyirəm mənim nə günahım var idi ki, mənim körpü uşağımın, 4 aylıq körpü uşağımın, mənim 4 gün saxladılar orada. Bugün uşaq da döşüyümün. Mən hardan alım ona yeməyi, imkanım yoxdur, mən bu uşağı məktəbə göndərəmirəm. Başqa bir söz? Xeyr, sizdən xahiş edirəm, bizə köməklik göstərəsiniz. Siz bilirsiniz ki, biz sizi video lentarlıq çəkirsiniz. Etiraz eləmişsiniz? Xeyr, xeyr. Yaxşı. Oldu xanım.